oğlum, baş prokurorun əməkdaşı Hüseynovun Bəybaloğlu 2017-ci il avqust ayının 18-də Türkiyə dövlətinin Antalya şəhərində istirahət zamanı zəhərlənərək qətlə yetirildi. Bu haqqında bugünə qədər saysız hesabsız müraciətlərim oldu baş prokurorluğa. Bu müraciətlər haqqında hələ də baş prokurorluq öz münasibətini bildirməyib və münasibətinin bildirməməsi qaranlıq məqamların başındadır. Və oğlumun ölümündə mən ən çox günahkar baş prokurorluğa borc şübhəm baş prokurorluqdandır. Belə ki, 2014-cü ildə çoxdan tanıdığım, uzun illər qabaqdan tanıdığım Əli Nağıyev ilə görüşüb, oğlumu yəni hüquq fakültəsini bitirdiyi üçün bir işə düzəltmək üçün məsləhətə oturdum və oğlumun hərbi xidmətdə olmadığı haqqında da məlumat verdim və onun hansı səbəbdən hərbi xidmətdə olmadığı bildiyiniz kimi 2013-cü ildə onun qaraciyəri dəyişilmişdi. Həyata biraz gənc yaşlarında belə olduğu üçün biraz küskün idi və mən onun həyata atılması üçün mən xahiş edim ki, bir işə düzəldək. Əli Nağıyev, mən yuxarı ilə danışıb sizə bir məlumat verirəm. Bir neçə aydan sonra biz görüşüb, mən danışdım dedi, 200 min pul istəyirlər. Həqiqi mənada mən ilk dəfə bu qədər bu summanı eşitəndə mən inanmazdım ki, pul söhbət olacaq. Mənə başa düşdüm ki, aramızda olan münasibətə görə Əli Nağıyev mənim oğlumu işə düzəltdirəcək, kömək eləyəcək bu yolda. Bu 200 min istəndə mən tutuldum, o dedi ki, artıq mən danışmışam, geriyə yol yoxdur, bu pul verilməlidir. Həqiqi mənimlə mən biraz ehtiyat eləyib, geri çəkilə bilmədim, çünki artıq mən bu addımı atmışdım, mən xahiş etmişdim ki, mənə köməklik göstərilsin, mən belə bilmirdim, amma bir də onu xahiş etdim ki, mən bu qədər summanı verə bilməyəcəm, heç olmazsa bunu bir kisiyə verim mən. Doğrudan o da razılaşdı, mən kisədən həmin pulu Əli Nağıyev şəxsi otağımda çatdırdım və soruşdum ki, mənim oğlumun işi nə olacaq? Dedi, ilkin olaraq texniki işçi kimi qəbul olunacaq və bir ildən sonra ona zvanya veriləcək, rütbə veriləcək. Mən razılaşdım. Doğrudan da üstündən 3-4 ay keçəndən sonra mənim oğlum baş prokurorluğa kərgüzar məsləhətçi vəzifəsində təyin olundu. Üstündən bir il keçəndən sonra mən Əli Nağıyev ilə görüşüb, zamanımız gəlmişəm, bir il sonra bizim rütbə veriləcək deyəm. Mənə dedi, sən biraz tələsmə, o da olacaq. Amma zaman keçir, iki ilə yaxınlaşırdı, onun yanında çalışanların hər birinə rütbə verildi, amma mənim oğluma verilmədi. Mən iki il tamamında Əli Nağıyev ilə görüşüb, bəs söz vermişdiniz, nə oldu, bəs bunun rütbə məsələsi? Dedi ki, sənin oğluna sağlamlıq haqqında arayış lazımdır. Həqiqə mənada bu sözlə mən çox tutuldum. Dedim, Əli Nağıyev, bəs işə qəbulu zamanı siz bu arayış haqqında heç bir soru sormadınız və gərək olmadı, indi niyə lazımdır? Və mənim tutulduğumu görüb, mənə dedi ki, yaxşı, sən o badamlarda bəzi torpaqlar var, onları kamranla mənim üçün təşkil elə, biz bu məsələyə baxarıq. Amma mənim üçün içində bir həyəcan vardı, elə düşünürdüm ki, mənim oğlumu şərləyib işdən çıxardacaqlar. Çünki artıq bunların münasibəti dəyişmişdi. Belə, yenə də mən düşünmədən razı oldum ki, yaxşı, bu adımı da ataram, siz pasportları göndərin, verin. Səhər əgər düşündüm ki, həqiqətən də bunlar mənim oğluma rütbə vermək istəyirlərsə, bu torpaqları götürəcəklər. Amma mən telefon açdım, Əli Nağıyev cavab verilsə də pasportları göndərmədi. Mən ona görə ondan sonra həyəcanım biraz da artdı, şübhələndim ki, artıq düz fikirləşmişəm, mənim oğlumu işdən uzaqlaşdıracaqlar. Nəyə görə? Yəni, əslində qalanda mənim oğlumun hərbi xidməti olmadığı üçün ona zvanə verə bilməzdilər. Yəni, bunun bir yeganə çıxış yolunu onlar mənim oğlumu oradan uzaqlaşdırmaqda görürlər ki, onu istənilən variantda mənim qulağıma səs gəlmişdi ki, bəzi məqamlar var ki, onu burada şərləyib uzaqlaşdırmaq istəyirlər. Amma yenə mən qəbul eləmişdim ki, olur olsun, pul da vermişik, batsın, zərər yoxdur, olmadı da olmadı. Mən onu artıq içində qəbul eləmişdim. Oğlum 2017 avqust ayının 11-də Türkiyəyə getdi dincəlməyə. Ayın 16-sında oğlum orada tətildə olarkən iş yoldaşları ona telefon açmış, demişlər ki, Əli Nağıyev səni axtarır. Oğlum həmən telefon açmış Əli Nağıyev ki, əgər mən təcil lazımamsa gəlir, mən tutuyorum. Demiş, yox, sən işində ol. Uşaqlar biraz sonra onu aram, zəng etmişlər, demişlər ki, otağın haçanı istəyir. Oğlum otağın haçanın yerini demiş və yarım saat sonra demişlər ki, sənin otağında araşdırma apardılar
və əşyalarını da dəhlizə tökdülər. Oğlum mənə dərhal bunu nəyə sökəndiyini öyrən ata deyərək, mən bir neçə dəfə Əli Nağıyevə telefon açdım, amma Əli Nağıyev telefona cavab vermədi. Mən oğluma telefon açdım ki, sən narahat olma, istirahətini başa vur, gəlib gedib ərizəni yazıb şey getmərsən, bıraxarsan bu işin başına. Ona nə deyiblər yəni? Otom. Heç bir şey deməyiblər, amma niyə görə belə olub? Amma mən özüm də çox narahat oldum və Əli Nağıyevdən soruşmaq istədim ki, bu nə məsələdir, niyə bunun otağı boşaldılır, dəhlizə tökülür əşyaları və otaqda nə götürdülər? Bundan sonra mən öyrəndim ki, o zaman mənim oğlum izləyən adamlar vardı. Həmin izləyən olan adamların təhlükəsiz şəhər kameralarından öz şəxsi sifət şəkillərini və hansı maşınla izlədiklərini onların nömrəsindən çıxarıb, orada şöbə müdürü var Şərafət müəllim. Şərafət müəllimə təqdim etmiş ki, rəhbərliyi məlumatlandır ki, bu nə məsələdir, niyə məni izləyirlər, nə ola bilər. Amma onu sakitləşdirmişdir ki, sən fikir vermə, biz özümüz araşdırarıq. Amma bu məsələ belə də qalmışdı. 16-cı günü buradan zəng edirlər. Bu Avangard Travel-in sahibi Yeganə Nağıyeva mənim oğlumu aldadır ki, mən bu il yaxşı işləmişəm. Sizin üçün hədiyyəlik yaxda tur təşkil edirlər. Oradan deyirlər ki, siz yaxşı işlədiyiniz üçün sizin turistlərə yaxda tur hədiyyə verək. Oğlumu razılaşdırırlar. Ayın 17-ci günü səhər taksi ilə gəlirlər, oteldən oğluma və gəlinimi götürürlər və birbaşa bunları gəmiyə götürürlər və dənizdə bir dəfə dövr etdikdən sonra gəmidə bunlara çubuqlu fanta içirirlər və ondan sonra geri dönüb gəlirlər və taksi ilə eyni qaydalara otelə buraxıb gedir. Gətirən kim olduğu, hansı şirkətdən gəldiyi məlumdur və hansı şirkət tərəfindən bu təşkil olunduğu mümkündür. Ondan sonra mən Yeganə Nağıyevə görüşdükdən sonra ki, bunu kim təşkil etdi, hansı şirkətlə təşkil olundu, məqsədiniz nə idi bunu təşkil etmək? Yeganə Nağıyev çox yerlərə göndərdi məni, bu şirkətdən deyil, mən hər dəfə uçdum Antalya'ya getdim, oradan bir məktub gətirdim ki, o şirkətlik deyil, o bir şirkətin adını verdi, oradan da məktub gətirdim ki, yox. Yeganə Nağıyev ondan sonra çıxılmaz vəziyyətdə qalıb mənə dedi ki, mən sənə heç bir söz deməyəcəm, heç kimin adını verməyəcəm, heç kimə də problem yarada bilmərəm. Sən bir məhkəməyə, mən məhkəmədə hər şeyi açıqlayacağam. Və onlar o qədər arxayındılar ki, bu işin arxasında duran adamlara ki, heç kim cürət eləyib bu məsələ bağlı cinayət açdırsın və bu məsələnin araşdırmasına başlanılsın. Və ona görə də mən artıq bir daha Yeganə Nağıyevə, amma aramızda olan bütün söz söhbətlərim, bütün səs yazıları hazır vəziyyətdə durur. Mən hamısını sizə təqdim edə bilərəm. Bir bərabər oturub onu dinləyə bilərik və ondan sonra mən Türkiyə dövlətində araşdırmaya başladım. Mənim oğlum nədən öldü, necə oldu ki öldü. Bütün xəstəxanada olan qan sonuçlarını, qan təhlillərini gizləmişdilər. Mən Ankara'ya getməli oldum. Ankara'dan Səhiyyə Nazirliyinin arxivindən bunları çıxartdım. Bura çıxardığımdan sonra Türkiyə dövlətində məhkəmə tibbi ekspertizalarına payladım. Onların yekdil qərarı qəbul edildikdən sonra həqiqətən də ki, mənim oğlumu xaricdən verilən bir zəhərli maddənin təsirinə səsə öldürülmüşdür deyə belə bir raporu aldıqdan sonra mən Bakıya gəlib Əli Nağıyevə telefon açdım. Dedim ki, sizinlə görüşmək istəyirəm. O dedi ki, gəl. Mən Əli Nağıyev yanına gedəndə Əli Nağıyev durdu məni. Həmişə mən onun yanına gedəndə ilk dəfə olaraq qapının qədər gəldi, mən orada qarşıladı, görüşdü. Və mən ona dedim ki, mən oğlumun ölümü ilə bağlı gəlmişəm. O həmin dəqiqə Kamran Əliyevə telefon açdı, dedi otaqdasansa, bəyəbola bura gəlib, ərizə ilə bağlı, sənin yanına gəlirik. Biz Kamran Əliyevin otağına girəndə, Kamran Əliyev qapının ağzında var gəlirək gəzirdi, gəlirdi. Biz bərabər üçümüz stolun ayaq səsində oturduq. Mən Kamran Əliyevə dedim ki, Kamran müəllim, mənim oğlumu zəhərləyib öldürüblər. Kamran müəllim çox həyəcanlı bir şəkildə dedi ki, yəqin sən bizdən şübhələnməzsən, eləmi? Mən başqa bir söz demədim, mənim oradan rahat bir şəkildə çıxmam lazım idi. Əli Nağıyev dedi ki, sən ərizə yazma, qeydiyyata düşməsin, biz bu məsələni çöldən çölə araşdırarıq. Mən dedim, Əli müəllim, mənim oğlumun cib telefonu itməyib ki, siz bunu çöldən çölə axtaracaqsınız. Yəni, bu ölüm, cinayət var ortada, bunu
istintaq dairəsi araşdırılmalıdır. Bunun üçün baş prokuror müraciət etmək lazımdır ki, cinayət işi açılsın, bu məsələ araşdırılsın. Bu çöldən çola ola bilməz. Biz bir neçə dəfə telefonla Əlinə Ağayevlə danışdıq. Əlinə Ağayev dedi ki, sənə heç kim kömək edə bilməyəcək, sən ancaq bizim yanımıza gəl. Mən dedim, Əli müəllim, mən sizin yanınızda oldum. Sizin son sözlər də mənim xatırımdadır. Siz dediniz ki, ərizə yazmayın, düşməsin qeydiyyata. Amma bu qeydiyyata düşməsə, bu məsələ açılmayacaq. Amma mənim şübhəm, mən şəxsən onların özünə dedim ki, sizdən və Kamran müəllimləndir. Dedi, yox, Kamran müəllim, valla, elə pis adamdır. Dedim, valla, onun pisi yaxşı olmağı mənim üçün heç əhəmiyyət kəsb etmir. Amma əgər siz deyilsinizsə, siz də xahiş edin, baş prokurordan ki, cinayət işi açılsın, bu ölüm sizdən uzaqlaşsın. Əgər həqiqətən də sizin bu işdə əliniz yoxdursa, amma bu məsələ 100% kəsinləşib ki, həqiqətən də bu işin başında baş prokuror yanında Korrupsiya Baş İdarəsinin rəhbərliyi var. Və onlar bugünə qədər də bu işə öz münasibətini bildirmir və hər tərəfdən bu işin açılması üçün mane olurlar. Mən elə başa düşürəm ki, mənim oğlumun orada rütbəsi də yox idi. Yəni elə bir vəzifədə də çalışmırdı ki, o hansısa bir sirri bilsin. Mən elə başa düşürəm ki, bunun başında işə qəbulu zamanı alınmış o 200 minin rüşvətin örtbasdır edilməsi və işə qəbuldakı qanunsuzluğun izini itirmək olub. Başqa heç bir şey yoxdur və bunun da yerinə adam hazırlamışdı götürmək üçün orada ştatı boşaltmaq. Onu da boşaltdılar, götürdülər. Əgər həqiqətən də onların əli yoxdursa, 2 ildir mən Azərbaycan Respublikasında bütün hüquq mühafizə orqanlarına, baş prokurora, cənab prezidentə, birinci vitse-prezidentə, Mehriban xanıma, bütün hər kəsə müraciət etmişəm. Amma ola bilər ki, mənim müraciətlərim onlara çatmasın. Amma baş prokurora dəfələrlə yazmışam və müraciət eləmişəm ki, xahiş edirəm ki, bu məsələ araşdırılsın. Amma ortada heç nə yox, mənimlə qəbul edən də yox, mənim müraciətimə baxan da yox. Ən azı heç olmasa bir dəfə bir çağırıb bir soruşsalar ki, nədir, nə məsələ, dərdin nədir, yenə ən az biraz insan rahatlaşar. Bir də siz dediniz ki, yəni işlədiyi müddətdə onun izlənilməsi, kamera görüntüləri var idi. Yəni onlar nə ilə bağlı idi, nə ilə bağlı ola bilərdi onun izlənilməsi? Yəni həmin məsələ ilə bağlı? Mən bir gün evə gəldim, gəlini və gəlinimin anası məni otağa çağırıb dedi ki, sənin xəbərin varmı ki, Emin çox narahatdır, qorxur və sizdən gizli saxlayır, istəmir ki, siz biləsiniz. Amma mən də qızıma deyirəm ki, qızım, aç bu məsələni, bir gün Eminin başına bir iş gələcək, o sənin üstündə qalacaq. Mən doğrusu dərhal oğluma zəng elədim, yanıma çağırdım, dedim nə məsələdir. Oğlum dedi, ata, doğrudan elə bir şey var, mən bir gün maşını dayanacaqdan götürəndə, dayanacaqda duran insan yaxınlaşdı mənə ki, burada bir maşınla gəlmişdilər, 4-5 nəfər, belə insanlar idi, sənin telefonda rəsmini göstərdilər, dedilər, bu maşının sahibi budumu, amma çox narahat idilər. Sonra çox nədər danışdılar, getdilər. Sonra da həmin oğlum onların rəsimlərini, maşınlarını təhlükəsiz kamerasından çıxarmışdı və maşında da saxlamış bir qismini, iş yerini də təqdim eləmişdi. Şərafət müəllim, orada şöbə müdürü var, əməliyyat şöbəsində, bölümündə. Həmin maşının nömrəsi də var. Ondan sonra mən təkrar o dayanacaqda duran adamla görüşmək istədim. Həmin adamı artıq oradan uzaqlaşdırmışdılar. Həmin adamı artıq biz təkrar bəzi şeyləri öyrənmək üçün getdik. Həmin adam artıq oradan uzaqlaşdırılmışdı. Bir məsələlə dəqiqləşdirək, sizin oğlunuz baş prokurorluqda işləyirdi, yoxsa korrupsiyaya qarşı? Mən korrupsiyaya qarşı baş prokurorluq yanında zətən bu baş prokurorluğun nəzdindədir korrupsiya idarəsi. Orada bir başa tabidir, amma baş prokurorluq işçisi gedirdi. Siz deyirsiniz, ümumiyyətə oğlunuza qarşı suiqəst planı buradan başlamışdır, Azərbaycandan, yoxsa? Mən bu məlumdur ki, artıq bu Avangard Travel-in sahibinin bu adımı bugün adının açıqlamasını bacarmayan, gizli saxlayan, hər şey oradan başlamışdı. Və həmin səs yazıları da necə aldatmış, hansı danışıqlar var, hamısı burada təqdim edə bilərəm sizə. Yəni, onlar da sizdə dursun. Sizin gəliniz də orada olub da, ümumiyyətlə? Mənim gəlinim də onun içərisində olub. Necə olub, necə zəhərləyiblər, nədən? Mənim gəlinim orada olarkən oğlum ölümündən 15 dəqiqə qabaq anası ilə telefonla danışanda demiş ki, ana, mənim düşmənim işdə Əli Nağıyev və Fuad Rəsul oldu. Anası demiş ki, oğlum, telefonda at çəkmə, indi atan gələr, atanla danışlar. Mən 15 dəqiqə sonra gəldim, telefon açdım, artıq oğlum o zaman artıq ölmüşdü.
artıq komaya düşmüşdü. Danışa bilmədi. Bir qız zəng elədi mənə ki, bu ürəyi getmiş. Bunun adını, familiyasını öyrəndilər. Biz cənazəni Azərbaycana gətirdikdən sonra mən birdən bu sözü xatırladım ki, oğlum demişdi ki, mənim düşmənim Əli Nabiyevdir və Fuad Rəsuloğludur. Telefonu istədim ki, qaldırım, baxam, görəm, bəlkə dostlarına kimsə nəsə yazmış nə. Baxdım ki, gəlinim telefonda olan bütün məlumatları silmiş. Öz telefonunu aldım, qızın telefonunu, onu da silmiş. Anasının telefonuna baxdım, anasında bütün məlumatlar silinmiş. Fuad Rəsulov kimdir? O da idarə müdürüdür, əməliyyat bölümündə o əməliyyata nəzarət o eləyir. İndi hal-hazırda, yəni... Mən oğlumun, onu da nəzarət çatdım, ondan sonra oğlumun ikinci telefonunu istədim. Oğlumun ikinci telefonunda belə çıxdı ki, gəlinin xalası oğlu götürüb maşından aparıb dəniz atmış. Yəni, gəlinin barı kömək edilir. Burada necə tərk eləmişlər buna, biz onu araşdırmaq istəyirik. Amma gəlinin çox şübhəli məqamlar vardır. Mən hər gün soruşmalı idiyyətə, onlar bir gün toparlan, bizim evdən qaçdıb getdilər. Yəni, onlar bu işi çox gözəl bilirlər. Əslində, düzgün istintab gitsə, ilkin ifadəsində hər şey açıb deyəcək. Amma bu gün bizə görə, yəni mənə bu heç bir düzgün ifadə verməzlər, heç bir soruşma cavab da verməzlər. Çünki bunlar o adamlardan ehtiyat edirlər, çox ehtiyat edirlər. Nəinki o, bu iş adamı, bu cinayətin içində çox adam var, hər kəs ehtiyat edir. Hər kəs qorxusundan çəkib kənardan durub baxır. Ortada ölüm hadisəsi var, yəni avtomatik cinayətçi qaldırılmalıdır. Bəli. Yəni istintaq nə yerdədir? Heç bir istintaq da yox, heç bir cinayətçi də qaldırılmamış, heç kim də bu məsələni maraqlanmır. Yəni, istintaq açılıb bağlanınmı? Ya heç bir istintaq... Heç sizin ifadəniz alınmı? Heç kim mənim ifadəmi almayıb, heç bir nəfər də sadəcə olaraq telefon vasitəsilə Baş Prokuror Beynəlxalq Şöbəsində Fərizə xanım adlı bir qadın var. O mənə zəng edib dedi ki, mən soruşdum ki, iş burada nə edədi? Dedi, mənə məlumat verdi, dedilər ki, rəhbərlikdən o adama heç bir məlumat verməyin, heç bir sənəd göstərməyin. Amma mən dedim, bu da istintaq gitmir ki, bu istintaq sirri olsun. Bunu siz göstərməyə məcbursunuz. Amma onlar göstərmədi və o gündən bura heç kim də mənə telefon açmıyıb və heç bir yerdə də iş getmir. Siz deyilib ki, məhkəməyə müraciət edə bilərsiniz. Yox. Amma əslində qalanda bu məhkəmə prosesi deyir ki, məhkəmə istintaqdan sonra bu getməlidir. Bu ölüm pul söhbəti deyir ki, deyəsiniz ki, mən pulumu aldatdılar, yəni isə burada ölüm hadisəsi var. Ölüm hadisəsi məhkəmə birbaşa gedə bilməz. Bu istintaq araşdırılmalıdır. Bu necə baş verdi, kim tərəfindən baş verdi, bunun içərisində kimlər var, araşdırıldıqdan sonra məhkəməyə göndərilə bilər. Tək yekundan sonra, istintaq yekundan sonra ancaq göndərilə bilər. Sizin verdiyiniz 200 min manatla idi, yoxsa? O zaman dollarla, mən əslində çox səs dollarla, yəni dollarla manat eyni idi, 200 min dollar verilmiş dollara. Sizin ilkin müraciətdə mən tanışam qismən, orada travel şirkətinin rəhbəri yəni Nağiyev var. Bəli, İlgər Nağiyev. Onun Nağiyevin familiyası biraz... Ona... Valla, mən də soruşdum, ona bax, telefonda da bax, yazılı şəkildə durur. Onların familiyası, onun o həyat yoldaşının familiyasıdır Nağiyev və o da eyni qaydalar onlar tərəfdəndir. Mən elə düşündüm ki, onlar qohumdur. Qohum olsa belə, olmasa belə, Yeganə xanım bu işin başındadır. Cinayətin törədilməsində köməkçi rolda birinci Yeganə xanım gedib. Mənim oğlumu aldadıb. Dənizə aparan, hadisənin baş verən anın hər bir şeyin təşkilatçısı Yeganə xanımdır. Və Yeganə xanım da bu gün də açıqlaya bilmir ki, bu niyə oldu, kim tərəfindən oldu, kim xahiş elədi, bu adam heç nə xatırlaya bilmir. O səfər ümumiyyətlə necə baş tutdu, yəni qətl oldu? Əslində qalanda mənim oğlum heç getmək də istəmirdi. Onun həyat yoldaşı necə oldusa da onu bu işə razılaşdırdı. Oğlum bir gün etiraz etmək istəyəndə anası biraz kəndik öz-özünə biraz hirslənərək ki, mənim qızım söz verib, bu mütləq gedilməlidir, bunlar niyə belə hərəkət edir, amma kimə söz verib, niyə bunlar mütləq getməli idi, mən çox narahat edim və mən istəmirdim ki, oğlum getsin. Amma yenə də getməli oldular, amma bax, sonu da bu. Öldürülüb bu və şübhə ilə yanaşmırıq. Bir də başqa bir yerdən Türkiyə dövlətinin özünün məhkəmə tibbi ekspertizalarının verdiyi rəylər burada ki, həqiqətən də bu adama zəhər verilib, öldürülüb. Və bunun ölüm anındakı videosu da durur. Hal-hazırda istənilən adam o videoya baxarkən həmən o dəqiqə məlum olur ki, 10 saniyədə beyin ölümü keçirib ölmək, yəni nə bir xəstəliyə yaraşır, nə bir xəstəlikdən, xəstəliyin bir əlamətidir. Bu birbaşa zəhərlənməli. Və zəhərin də verilməsi, mənim oğlum Türkiyədə kimi var? Mən əlinə qəyəndə deyir ki, əlinə qəyəndə özü deyir ki, sən haqlısan, Azərbaycanda bu axtarılmalıdır, bu burada. Amma axtaran yoxdur. Niyə yoxdur? Çünki özləri bu işə bulaşıldılar.
Bir də, yəni hadisə olub Türkiyə Respublikası ərazisində. Ən azından Türkiyə Respublikası ərazisində istintaq başlamalı idi. Yəni o istintaqın yekunu oldu. Mən sizə bir söyləyim, o istintaqın yekunu da o şəkildə durduruldu. Onlar məni qəbul etmək istəyir. Mən çox şikayət elədim. Onlarda böyük bir qurum var. Bizim baş prokurorluq deyək qurum kimi bir qurumdur. Hakimlər və savcılar, prokurorlar həmin qurum. HSK deyən bir qurum var. Mən ora kimi şikayət elədim ki, bax, bu qədər müddətdə ən azı prokuror orada bəzi insanların ifadəsini almışdı. Həkimin ifadəsini almışdı, həkim ifadəsində çox şübhəli bir ifadə vermiş və qan nəticələrini, zəhərlənməsinə dair qan nəticələrini gizləmişlər, verməmişlər prokuror. Mən bunları prokuror təqdim edəndə dedim, yoldaş prokuror, sən bunlardan təkrar ifadə al ki, bunları gizləməkdə məqsədiniz nədir? Prokuror dedi ki, o mənim işimdir, sən bu işlərə qarışma. Bitti bu qədər. Artıq mən başa düşdüm ki, həqiqətən də artıq Azərbaycandan orada əngəl törətmişdir. Sizə münasibətinizdədir bu işlərin belə deyək də ardınca getməyəcək. Sizə təzyiq hansısa bir formada hədələmə yoxdur? Valla, mənə çox təzyiqlər olub, hədəmələr olub, məni qorxudublar, səni də öldürərlər, səni də bilirlər, bilməm, çox şeylər deyilib mənə. Onlar kimdir, onun arxasında bir ordusu var, hər birinin bir ordusu var. Amma bu günləri görədirəm, mən dövlətə də arxalanıram. Mən inanıram ki, cənab prezident, əgər xəbər tutsa, mən ona görə mətbuata müraciət elədim ki, qoy mətbuat vasitəsi. Mən o qədər oxudum, o gün sevindim ki, dedim, mən çox şeyi mətbuatdan öyrənirəm və dərhal reaksiya verirəm. Və mən ona görə işıqlandırmağa cəhd elədim ki, cənab prezident bu haqqında məlumatlansın, o buna bir gənə qalmayacaq, bu məsələ açıqlanacaq və bütün Azərbaycan xalqı görəcək ki, bizim nəfsinə sahib çıxmayan məmurlarımızın addım çox şərəfsizdir. Yəni, o pula görə ən azı mənə açıqlaya bilərdilər ki, səhv olub götürmüşük, imkan yoxdur, yəni ona rütbə də verə bilmirik, yəni burada baş baroqda tuta bilmirik. Əslində qalanda mən əlin nağıyla olan münasibətimə görə, mən heç o pulun arxasında bir söz deməzdim, getməzdim. Hərçənd onların o pulu məndən almaq şansı, imkanları da çoxdur, təhsil noktaları da çoxdur. Hər zaman bunu addımı atıb ala da bilərlər. Amma bu... Mən bir söz demirəm ki, əgər Bəli Nağlıyevli dörsə bu iş, çıxsın ortaya bu günləri, Respublikada onun elə bir nöqtə yoxdur ki, sözü keçməsin. Cinayət işi açdırsın, desin ki, bax, budur. Özünə də dedim. Dedim, sən cinayət işi açdır, aç, de ki, bax, bu adamdır. Mən ne diyorsam, məni ləkələdin. Siz necə sübut eləyə bilərsiniz? Nəyi? Ona 200 min dolar bizə. Mən əslində qalan deyək, mənim 200 min dolar pulu verməyim. Mən pulu kimdən almışam? Həmin adamlar ən yaxın adamlardır əslində qalanda. Onlar deyir, mən bu gün də deyə bilərəm. Onlar deyir, bilməzdir ki, 5 ildən sonra biz bu söhbəti. Mən pulu qardaşımla aparıb vermişəm. 2 dəfə getmişəm, ikisi də o maşında çöldə gözləyir, mən şəxsi otaqda. Bu pulu verməyimin əsas sübutunun biri odur ki, mənim oğlumun qanunsuz olaraq işə düzəlilməsi artıq ondan xəbər verir. Mənim oğlumun birinci dərəcəli dövlət qulluğuna qəbulu bu şəkildə mümkünsüz idi. Onun ora qəbulu, mən özələ deyirəm ki, oğlumun ərzəsi və üstünə dərkənar qoyulmuş ərzəsi işdə bu saat saxlanılır. Bir baxaq görək ona dərkənarı kim qoyub? Ən azı baş prokuror qoyur. Baş prokuror baxmadı mı ki, bu adamın əsgəri yoxdur, bu adamın sağlamlıq haqqında arayışı yoxdur. Bunu birinci dərəcəli dövlət qulluğuna qəbul eləyir. Demək ortada nəsə var ki, bunu qəbul edir. Mənim qara qaş gözümə aşiq olub, mənim oğlumu, xəstə oğlumu baş prokuror qaşa götürərlər. Götürərlərsə deyin götürər. Əgər almayıbsa, Əli Nağıyev çıxsın ortaya desin ki, kişiliyimi and içirəm ki, o pulu mən almamışam. Mən bu işin üstündən xətt çəkirəm, mən bu işin bir daha getməyəcəm bu işin üstünə. Desin ki, kişiliyimi and içirəm ki, bu söhbət belə olmur. Və yaxud mən 11 səhifəli bir ərizə yazmışam, hər bir nöqtəni açıqlamışam, istənilən sahəsini açıqlamışam. Əgər o desin ki, orada bir nöqtə səhv yazıb, nöqtəni əvvəl qoymaq lazımdır, burada mən yenə bunu bıraxıram. Mən özünə dedim ki, hər kəs haqqında hər şeyi olduğu kimi yazmışam. Nə yazmışam budur. Mənim bir oğlum vardı, onu öldürdünüz. Mənim geri yolum, mən bunun qisasını alacağam. İstənilən variantlar. Mən heç gözləməyəcəm ki, bu nə olacaq, necə olacaq. Mənim artıq bir çıxış yolum var irəli. Mən nə qədər qorxu gəlsələr belə geri dönməyəcəm. Mənim də dövlətim var. Mən Əli Nağıyev dedi ki, dövlətin o qədər işi var ki, sən oraya niyə müraciət edirsən, sənin məsələn baxmağa vaxtı yoxdur. Dedim, mənə rəhbərlik edə bilən şəxs məni qorumalıdır, mənim işimə də baxmalıdır. Yalan deyim. Mən bir şey də xatırlatmaq istəyirəm ki, bəzi qəzet və saytlərdə mən gördüm ki, mənə qarşı təxribatlar olur
və güya ki, mən bələdiyyə sədri olmuşam, güya ki, mən də rüşvət qorulmuşam, mən də rüşvət almışam. Amma məni tanıyan tanıyır, hamı bilir ki, mən bələdiyyə sədri olmamışdan, uzun illər ondan qabaqdan da şirkət sahibiyəm, iş adamıyam. Azərbaycana ticarəti gətirən birinci adamların ən birincisi mənəm. Bunu məni görənlər, hər kəs tanıyır, bilir ki, mən kiməm. Mən zamanında 500 ailəyə çörək vermişəm, bugün də o şəkildə bunu təşkil edirəm. Bu dəqiqə benim iş yerlərimin sayı bir neçə qədərdir və işçilərimin sayı da ki, mən hər kəsi, nəinki işçilərimə, eləcə də ehtiyacı olan ailələrə də bu gün də öz yardımımı əsirgəmirəm. Yəni, xəbər olsun ki, mənim heç bir rüşvətlə əlaqəm olmayıb, heç kəs də mənə qarşı deyə bilməz ki, mən hansı zamandasa bəybalıya rüşvət verdim, nə isə aldım, nə isə satdım, mənim elə bir şeylərlə əlaqəm olmayıb və mənim oğlum da heç zaman heç kimin pulunda gözü olmayıb. Boş yerədir, əbəssizdir. Çünki məni tanıyan tanıyır. Mənim heç vaxt xalqın və yaxud bir kimsənin bir manatında gözüm olmayıb. Mən iş adam olmuşam, bugün də iş adamıyam. Bəzi saytlar yazır ki, yəni siz korrupsiya əməllərinizi gizlətmək üçün korrupsiya qarşı mübarizə idarəsinə böhtə atır. Burada korrupsiya ikinci dərəcədə qalır. Birinci dərəcədə ölümdür. Biz ölümü araşdırırıq. Korrupsiya, mənim də korrupsiya əməllərim varsa o da araşdırılacaq. Amma hal-hazır ki, korrupsiya qarşı mübarizə idarəsinin özün korrupsiya batalığında batması göz qabağındadır. Mənim əgər korrupsiya əməllərim varsa o da araşdırılsın.